Salam, sabahınız xeyir, əziz dostlar, tamaşaçılar, izləyicilər, hamınızı Antalya'dan Konyaaltı ilçəsindən, Arab Suyu məhəlləsindən salamlayıram. Bura tam Antalya'nın mərkəzi ilçələrindən biridir, Konyaaltı. Konyaaltı öz məşhur, çox yüksək səviyyəli, müasir, zəngin infrastrukturaya malik olan Çimeliye malikdir. İnşallah bugün oradan güzel video eləyəcəm. Hal-hazırda dayandığım yer isə Arab Suyu Mahallesində çok güzel oteldir. 3 ulduzlu Basel Otel. Biz bugün sağ olsun dostlar bizə kömək elədilər. Bu oteldə qaldıq, gecələdik. Dülən çok gəzdik, yorulduq və oteldə qalaraq dincəldik. Otel çok güzel, çok səviyyəlidir. Videodan görürsünüz, otelin ön hissəsində qəşən restoran da var. İndi içəridə daxil olacaq. Basel Otel Mamma Margherita. Restoran adı Mamma Margherita. Burada qəşən restoran da var. Otelə aiddir Basel Otel. Dənizə məsafə hardasa buradan 600-700 metrə yaxındır. Hamıya məsləhət görürəm, əgər sadəcə gecələmək istəsəz, bu otelə gələ bilərsiniz. Otelin yuxarıda fitnesi var, havuzu var. İndi içəridən sizə göstərəcəm. Qiymətləri də münasibdir. Çox qəşəng oteldir. İndi içəri daxil oluram. Dediyim kimi otel çox səliqəli, müasir, stilli oteldir, gözəl. Sağ olsun dostlar, yüksək səviyyədə xidmət edirlər. Kolay gəlsin. Baxın əziz dostlar, fitness yuxarı mərtəbədədir, havuz buradadır və çöldə göstərdiyim kimi restoran var. Bura istirahat güşəsidir. Havuza çıxaq. Havuz böyük olmasa da çox səliqəlidir, çox qəşəngdir. Konfortlu hiss eləyə biləcəyiniz, özünüzü çox rahat, konfortlu hiss eləyə biləcəyiniz bir oteldir. Butik otel. 23 dənə nömrəsi var. Nömrələr də hamısı çox səliqəli, təmiz. Lazım olan hər şey var bir sözlə. Bura isə Mamma Margherita restoranıdır. Antalya, Konyaaltı, Arab Suyu Mahallesi, dənizə məsafə 600-700 metr, gəzərək 4-5 dəqiqə məsafədir. Bu isə restoranı. Bəli, əziz tamaşaçılar, yolunuz Konyaaltına düşsə, Antalya Konyaaltına düşsə, ki əgər Antalya'ya gəlsəniz, yəqin ki mütləq Konyaaltı çimərliklərinə gələcəksiniz və belə gözəl oteli seçib burada nəinki bir gün, hətta bir həftə 10 gün istirahatınızı təşkil edə bilərsiniz. O otaq qiymətlərinə səhər yeməyi də daxildir. Səhər yeməyi də daxildir və çox səliqəli, gözəl bir oteldə qalıb istirahat edə bilərsiniz. Sağ olun, var olun. Gələn videolarda inşallah görüşənə dək.